hansı ki təhlükəsizlik istədiyim bir küçədə hücuma məruz qalıram və təhlükəsizliyimin necə həssas olduğunu mənə xatırladır və mən fərqinə varıram ki, yəni Azərbaycanda kuykinlikdə yaşamaq necə çətindir. Bizə bizə narkotik vasitə satmağa başladılar, biz bunu etiraz elədik və sonra həmin qrup təzədən bizim ətrafımızda gəzməyə başladı, bizə söz atmağa başladı. Və məsələn, queerfobik olduğunu bununla əlaqələndirən ki, onlar bizim artıq kimliklərimizi hədəf alıb bizimlə zarafat eləməyə və yaxud da gülüşməyə başladılar. Mənim dostumun yaxasından yapışdı, gözəmədiyi halda onu yumruq zarbəsi indirdi. Həmin vaxt artıq onun burnundan qan açıldı. Mən onları ayırmaq istəyəndə mənə də zərbə edəydi. Hələ də özümdə deyiləm, mən hələ də evdən çıxa bilmirəm. Özümü çox belə təhlükəsiz, öz şəhərimdə mən özümü təhlükəsiz istəyəməliyəm. Amma özüm bu dəqiqə çox qorxuram. Geyimlə, hərəkətlərlə özümü ifadə eləməkdə belə, yəni biz şəhər mərkəzində müəyyən bir gücə sahib oluruq. Bu düşünür ki, bu ərazilərdə queerlər çoxdur, biz burada özümüzü rahat şəkildə ifadə eləyə bilərik. Amma belə hadisələr olduqdan sonra adam tamamilə fikrini dəyişir. Mən hal-hazırda yenidən həmin küçəyə girməyə qarşı müəyyən qorxu yaranıb. Sadə belə vətəndaş kimi görən adamlar səni durduğun yerdə döyə bilər küçədə.